Cəlilabad rayonunda yanacaq doldurma məntəqəsinə silahlı basqın olub. Hadisə dekabr ayının 23-də axşam saatlarında rayonun Alar kəndində qeydə alınıb. 4 nəfər maskalı şəxs yanacaq doldurma məntəqəsinə daxil olaraq operatorlardan pul tələb ediblər. Lakin kassanın boş olduğunu görən soyğunçular əllərindəki odlu silahla yanacaq doldurma məntəqəsinə atəş açıblar. İşçilərdən xəsarət alan olmasa da nəticədə obyektin şüşələri qırılmaqla yanacaq doldurma məntəqəsinə xeyli maddi ziyan dəyib. İşçilərin sözlərinə görə son günlər, gecələr yanacaq doldurma məntəqəsi naməlum şəxslər tərəfindən daşa basılır. Hazırda faktla bağlı Cəlilabad rayon polis şöbəsində istintaq əməliyyat tədbirlərinə başlanılıb.